Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron bir yaşayış kompleksində 41 kvadrat metrdən ibarət qanuni bir otaqlı mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin qonaq otağı hissəsindən. Həm qonaq otağı, həm də yataq otağı kimi istifadə olunur. Kirayə üçün, kiçik büdcəli ailələr üçün çox gözəl bir fürsətdir. Yəni orta mərtəbə, 12 mərtəbəli binanın 8-ci mərtəbəsində qanuni bir otaqdan ibarət kupçalı mənzil təqdim edirəm sizlərə. Görürsüz, belə bir gözəl, səliqəli və əşyalı mənzildən qonaq otağından yalnız kondisioner çıxacaq. Digər bütün əşyalar hər biri qalacaq. İndi isə keçək mənzilimizin digər hissələrinə. Burada yerləşir mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olarkən sağda qonaq otağı idi, təqdim etdim sizlər üçün. Solda isə sanuzeldir. Kupçalı mənzildir. Kupçası hazır əldədir. Yalnız nəqd şəkildə satılır. Hal-hazırda evdə mülkiyyətçi yaşayır, mənzil sahibi yaşayır. Bütün hər bir şərait yerindədir. Mənzilin istilik sistemi kombi sistemdir. 24 saat fasiləsiz olaraq kommunallar verilir. Bina 12 mərtəbədən ibarətdir. Mənzil yerləşir 9-cu mərtəbədə. Orta blok, orta mənzildir. Burada isə yerləşir mətbəximiz. Gözəl, səliqəli mətbəx mebeli. Mətbəxdən isə yalnız soyuducu və paltar yuyan götürüləcək. Digər bütün əşyalar hər biri qalır. Qeyd etdiyim kimi, kiçik büdcəli ailələr üçün çox gözəl, əla bir fürsətdir. Bir otaqlı, kupçalı mənzil. Burada isə eyvanımızdır. Eyvan hissəsi. Baxın, belə bir eyvanı var. Kombisi falan hər biri quraşdırılıb. Ətraflı məlumat almaq üçün telefon nömrələrimizlə əlaqə saxlayırsınız. Kanalımıza abunə olmağı unutmayın.